Salam uşaqlar, hər vaxtınız xeyir. Bu gün sizə izah edəcəyim test 2-ci test toplusundan funksional və qrafiklər bölməsinin 2-ci başlığıdır. 2-ci başlığın 1-dən 25-ə qədər izahını aparmışdıq. Videolar çox uzun olmasın deyə uşaqlar qısa-qısa çəkirik videonu. 25-ci sualdan izaha başlayaq. Deməli, 25-ci sualımız nədir? Təsvir olunmuş parabola hansı funksiyaya aiddir? Deməli uşaqlar, burada biz nə görürük? Təpə nöqtəsi görürük, düzdür. Təpə nöqtəsinin koordinatlarının tapılması üçün biz bilirik ki, belə bir düsturumuz var. Y bərabərdir A, X minus M'in mürtəzə kvadratı üstə gəlinsin N. Deməli, burada X nəyə bərabərdir M'ə, Y nəyə bərabərdir N'ə bərabərdir. Yəni, burada mənfi M'dirsə, əks işarə ilə müsbət M'ə, Y ancaq necə işarə ilə isə elə olduğu kimi qalır. İndi gəlin, baxaq uşaqlar, burada qrafikdə. X'in hansı qiyməti parabolanın təpə nöqtəsini əmələ gətiribdir? X'in bir qiyməti. Y'in hansı nöqtəsinə birləşibdir? Mənfi bir qiyməti ilə. Cətirə yerinə yazaq. Y bərabərdir. A vurulsun. X. Burada müsbət 1-dir, düzdür. Bura yazıram. X çıxılsın 1. Yəni bu əks işarə iləndir. Y necədir? Mənfi 1-dir. Bu ancaq öz qiyməti ilə yazılır. Bizim deməli uşaqlar, A'mızın işarəsini də taparaq bildik ki, A'mızın işarəsi mənfidir. A'nın işarəsi mənfi olduğunu hardan bildik? Parabolanın qolları aşağı doğrudur. A'nı düsturla indi sizə tapmağı öyrədəsiyəm. Ancaq düstursuz da belə rəqəm olmayan da belə asanlıqla hesablaya bilərik. Baxın, birinci variantda bu getdir. Burada çünki X-in qiyməti sıfıra bərabərdir. Bu da bizim cavabımız deyil. Çünki burada da Y sıfıra bərabərdir. Ancaq bizdə sıfıra bərabər deyil. Baxırıq, bizim cavablarımıza uyğun olanlar A'dır, C'dir və D'dir. Bizdə X çıxılsın 1'dir. Burada da X çıxılsın 1'dir, Y çıxılsın 1'dir. Yəni, bunu şifahi tapdıqca 25-ci sualda C variantıdır. Ancaq gəlin bunu ətraflı yazaq ki, biz A'nın qiymətini necə tapa bilirik? A'nın qiymətini tapmaq üçün uşaqlar nədən istifadə edir? Buradan Y oxunu kəsən nöqtə hansıdır? 2-dir. Düzdür, necə 2-dir? Mənfi 2-dir. Əgər bizim parabolamızın qolu Y-i kəsirsə, deməli bunun X-i 0-a bərabərdir. Gətirib elə burada X-in yerinə 0, Y-in yerinə mənfi 2 qoyaraq biz A'nı asanlıqla tapa bilərik. Yazaq. Burada Y-in yerinə mənfi 2 bərabərdir. A vurulsun. X çıxılsın 1-in mürtəzə kvadratı çıxılsın 1. Dedik ki, X-in yerinə nə yazaq? 0 yazaq. Elə buradan cəhə yazırıq. Mənfi 2 bərabərdir. 0-da mənfi 1 çıxandı. Elə mənfi 1. Kvadratı da 1 oldu. Çıxılsın 1. A çıxılsın 1 bərabərdir. Mənfi 2. A bərabərdir. Mənfi 1-ə. Düzdür. Buradan gətirib A'nın yerinə mənfi 1-i yazırıq. Mənfi 1. Də mənfi 1 yazılmır axı. Belə mənfi oldu. Onsuz qarşıda əmsal yoxsa 1-dir. X çıxılsın 1-in kvadratı çıxılsın 1. Bu da bizim bayaq şifahı tapdığımız kimi hansı variantdadır? C variantındadır. Növbət sualımız 26-cı sualdır. 26-cı sualda yenə baxırıq uşaqlar, yəni əslində bulan şifahı tapa bilərsiniz. X-in müsbət bir qiyməti, onda bir vahid sağa sürüşübsə, onda X uşaqlar mənfi 1-dir. X mənfi 1 olanları axtarırıq. Hansında da Y variantında, baxın, burada bir vahid sağa sürüşdüyünə görə bu əksinə götürülən mənfi 1. Y nədir? Mənfi 1-dir. Parabolanın qolları yuxarı olduğuna görə bizim A'mız da elə müsbət qiymətə malikdir. Bəs A'nı tapmaq istəsək necə taparaq? Burada parabolanın qolları koordinat başlanıcına çeşdiyinə görə X-imiz və Y-imiz 0-a bərabər. X və Y-in yerinə 0 yazsaq burada uşaqlar, biz A'nı asanla tapa bilərik ki, A müsbət 1-ə bərabərdir. Yəni yazıb da baxa bilərsiniz. Növbəti sualımız 27-ci sualdır. 27-ci sualımız yenə bunun eyni qaydadır. Bura diqqətlə baxsaq, parabolanın qolları aşağı.
Çünkü mənfi olduğu buradan bilinir ki, para bulan kolları aşağıdır. Mənfi olanlar hansı variantdadır? A'da, Y'de, bir de D'de. Değer sizi niye B'ni götürmüşsünüz? B'de X'in kıymeti sıfıra beraberdir. Ama burada X'in kıymeti var. Çünkü para bulan tepe noktasını əmələ getiren kıymetler X ve Y'in kıymetleridir. X mənfi 1'dir. Bir vahid sola sürüşübdür. Sola sürüşübdirsə deməli X'in kıymeti müsbət 1'dir. Müsbət 1, yəni burada mənfi verdiyinə görə müsbət 1, Y'in kıymeti de müsbət 1'dir. Para bulan qollarda aşağı olduğuna görə karşısında mənfidir. Yine koordinat başlarını çeşdiyinə görə Y2 sıfırdır. Düzgün variantımız A variantıdır. Növbəti sualımız 28-ci sualdır. 28-ci sualımıza baxaq uşaqlar. Deməli sual necədir? Sualda yenə bizə düsturu tapmaq tələb olunur. Düsturumuzun köməyi ilə M və N-in qiymətlərini yazaraq A'nın qiymətini də asanlıqla tapa bilərik uşaqlar. Yenə baxırıq burada. X bir vahid sağa sürüşüb. Bir vahid sağa sürüşübsə uşaqlar, deməli burada X çıxılsın 1'dir. Düzdür. Y də bir vahid yuxarı sürüşdüyünə görə X-imiz də müsbət 1'dir. Biz A'nı necə tapırıq? A'nı tapmaq üçün yenə baxırıq bizim parabolanın qolları. Y-i kəsibdir. Y-i neçə nöqtəsində? 4 nöqtəsində. Əgər parabola Y-i kəsirsə, bunun deməli X-i 0'a bərabərdir. Gətirib yenə Y-in yerinə 4, X-in yerinə 0 yazırıq. 4 bərabərdir. A vurulsun. X-in yerinə yazdım. 0 çıxılsın 1'in kvadratı. Üstə gəl 1'ə. 1'in kvadratı ilə mənfi 1'in kvadratı müsbət 1. Onu da A'ya vurdum. A. Üstə gəl 1 bərabərdir 4. A neyə bərabərdir? 3'ə bərabər 4'dən 1'i çıxıram. İndi gətirib burada A'nın yerinə 3 yazanda, A'nın yerinə 3 yazanda belə bir düstur alındı bizdə. 3 vurulsun, x çıxılsın 1'in mörtəzə kvadratı üstə gəlinsin. 1, 28-ci sualda bu hansı variantdadır? X çıxılsın 1, C variantındadır. 28-ci sualda. Növbəti sualımız 29-cu sualdır. 29-cu sualda bizdən nə istəyir uşaqlar? Münasibətlər doğrudur. Aha, deməli biz burada nəyi təyin eləməliyik? X-in, X-in oxunu kəsən, Y oxunu kəsən qiymətlərlə A'nın, B'nin və C'nin işarələrini tapa bilərik. Gəlin baxaq görək burada A'nın işarəsi nədir? Parabolanın qolları yuxarı doğru olduğuna görə uşaqlar biz bilirik ki 29 parabolanın qolları yuxarıdırsa A 0'dan böyük, yəni müsbətdir. Sonra ikinci baxırıq C'nin qiyməni. C Y oxunu kəsən nöqtə harda kəsibdir? O X'dən yuxarıda. Deməli C də müsbətdir. Düzdür. Biz B'nin işarəsini necə təyin edim? B'nin işarəsini təyin etmək üçün də buradan baxıram kəsdiyi yerdən yuxarı qalxırsa B müsbətdir. Kəsdiyi yerdən aşağı düşürsə B mənfidir. Burada kəsdiyi yerdən yuxarı doğru qalxıbdır. Onda B'miz də müsbətdir uşaqlar. Bizdən soruşur hansı münasibət doğrudur. Bunları vuranda da böləndə də müsbətdir. Həmişə müsbət sıfırdan böyük olasıdır. A variantında deyir ki C-ni A'ya böldüm, mənfi aldım. Yəni sıfırdan kiçik. Düz deyil axı, müsbəti müsbətə böləndə sıfırdan böyük alınmalıdır. Düzgün variantımız A'dır. Yəni ki, sərfi soruşdu da ona görə biz A'nı götürürük. İndi bura baxırıq, A sıfırdan böyükdür. Bu düzdür. B sıfırdan böyükdür. Biz deyilə qeyd elədik. C sıfırdan böyükdür. D sıfırdan kiçikdir. Deməli, sərf olan variant hansıdır? A variantıdır. Növbəti sualımız 30-cu sualdır. Gəlin 30-cu suala baxaq. 30-cu sualımızda yenə işarələr soruşur bizdən. A'nın qiymətini parabolanın qolları yuxarı olduğuna görə müsbət olduğunu bildik. B'nin qiymətini, baxın, burada kəsilibdir, düzdür. Kəsilənlə nə olub? Bir azca aşağı düşüb, sonra qalxıbdır. Kəsildiyi nöqtədən aşağı azca düşürsə, B'nin işarəsi mənfidir. Bax, burada kəsilibdir, sonra aşağı düşürdü. B mənfidir. Sonra hansı qaldı? C. Y oxunu o X-dən yuxarıda kəsdiyinə görə C-mizin qiyməti də müsbətdir. Aha, C-mizin qiyməti müsbətdir. Baxaq indi görək nə deyir.
Deyir A sıfırdan böyükdür. Düzdür. A'mı sıfırdan böyükdür. B variantı deyir ki S bölünsün. A sıfırdan kiçikdir. S'miz nədir? Müsbət. A'mız nədir? Bu da müsbət. Müsbəti müsbətə böləndə sıfırdan böyüyedir axı. Burada yazılır sıfırdan kiçikdir. Deməli düzgün olmayan variant hansıdır? B variantıdır. Növbəti sualımız 31-ci sualdır. 31-ci sualımızın gəlin izahına baxaq. Deməli uşaqlar 31-ci sualda nə deyir bizə? f(x) bərabərdir x kvadratı üstəgəl px üstəgəl sin küçü. Belə veribdir. Mənfi p böl 2 üstəgəlinsin kök altında p kvadratı böl 4 çıxılsın küyə. Belə veribdir. Sonra deyir ki, tapın. Bizə veribdir. P kvadratı böl 4 çıxılsın ki, böyükdür, bərabərdir sıfırdan. Uşaqlar, gəlin buranı sadələşdirək. Sadələşdirəndə nə olur? P böl 2 olduğu kimi qalır. Üstə gəlinsin. Kökün altını ortaq məxrəcə gətirək yazaq. P kvadratı çıxılsın 4 kü. Düzdür. P kvadratı çıxılsın 4 kü. Bura belə oldu. Biraz da sadələşdirək uşaqlar. Deməli aldıq. P bölünsün 2. Üstə gəlinsin. Kök altında P kvadratı çıx 4 kü. Bölünsün 4-ə. Düzdür. Belə bir şey aldıq uşaqlar. Bunu biraz da sadələşdirək. Necə? P bölünsün 2 üstə gəlinsin. Bu ayrı-ayrı kök altında yazıla bilər axı. Ona görə P kvadratı çıxılsın 4 kü. 4-ü də kökdən çıxardanda 2 etməzmi? 2 edər. Düzdür. Gəlin bunu biraz da sadələşdirək. 2 oldu. Ortaq məxrəc bərabərdir axı məxrəcləri. Mənfi P üstə gəlinsin kök altında P kvadratı 4 küyə. Bunu da sadələşdirsək uşaqlar, yenə burada da eyni qaydanı almış olasıyıq. Bunu belə bir şey aldıq. Gələk indi bizi öz tənliyimizə baxaq. Tənliyimizdə köklərə baxaq. X kvadratı üstəgəl PX üstəgəlinsin kü. Bərabər 0. Buradan diskriminantı tapaq. D bərabərdir. B kvadratı. B-nin yerində bizə nə doğru? P kvadratı minus 4AC 4 vurulsun küyə. Düzdür. Bura diqqətlə baxsam, nəyi görərəm? P kvadratı çıxılsın 4 kü var. Bunun yerinə gətirib D-ni yaza bilərəmmi? Bilərəm. Onda oldu. Mənfi P üstə gəlinsin. Kök altında P kvadratı 4 kü bölünsün 2-nin yerində burada. Bu ifadəni yerinə gətirib D-ni yazaram. Mənfi P üstə gəlinsin, kökdə D bölünsün 2-yə. Bu da bizim x1 və x2-mizin düsturudur. Çünki x1 və x2-ni tapmaq üçün biz burada x1-i necə taparıq? X1 bərabərdir. Mənfi P plus minus kökdə D bölünsün 2A yazmaram mı? Bax, bu da belə buna bərabərdir. X1 və x2 hansı nöqtəni kəsir? O x nöqtəsini kəsir. Onda bizim qrafikimizdə y-imiz nəyə bərabərdir? X-i kəsirsə, sıfıra bərabərdir. O da bərabərdir. Sıfır düzgün variantımız y variantıdır. Növbəti sualımız 32-ci sualdır. 32-ci sualımıza yenə baxırıq uşaqlar. Burada parabolanın təpə nöqtəsini əmələ gətirən qiymətlər hansılardır? X-i yazıram. X bərabərdir. Neçədir? Müsbət 2. Müsbət 2 ilə birləşib parabolanın təpə nöqtəsini əmələ gətirən qiymət Y2 mənfi 3-dür. Aha. Biz buradan bilirik ki, A-mız müsbətdir. Niyə? Parabolanın qolları yuxarıdır. Gətirək yazaq. Y bərabərdir. A vurulsun. X müsbət 2-dirsə, onda X çıxılsın 2-dir. Çünki əksinə olur axı.
Y ancaq olduğu kimi kalır. A'nın qiymətini necə tapırdıq? A'nın qiymətini tapmaq üçün biz bilirik ki, Y oxunu kəsən qiymətindən istifadə edib tapa bilirik. Y oxuna neçə qiymət kəsibdir? Mənfi 1 qiyməti. Mənfi 1 qiymətində X-ə də veririk 0. Y-in mənfi 1 qiyməti varsa, X-in də 0 qiyməti var. X-in yerine mənfi 1 yazırıq. A vurulsun. X-in yerine ne yazırıq? B 0. Çıxılsın 2-nin mərtəzə kvadratı. Çıxılsın 3. Mənfi 1 bərabərdir. 2-nin kvadratı 4. 4 A çıxılsın 3. Düzdür. 4 A çıxılsın 3 bərabərdir. Mənfi 1. 4 A bərabərdir. Mənfi 1-in üstünə şüşələndə müsbət 2. A neyə bərabərdir? 2 bölünsün 4. A da bərabərdir. 2-də 1. Düzdür. A'mız bərabərdir. 2-də 1-ə. Gətirib burada yerinə yazsam. 2-də 1 vurulsun. X çıx 2-nin kvadratı çıxılsın 3. İndi baxırıq görək. Bu bizim hansı variantımızdadır? 2-də 1. X çıxılsın 2. Çıxılsın 3. Deməli 32-ci sualda düzgün variantımız B variantıdır. Növbəti sualımız 33-cü sualdır. Sual belədir. Fx bərabərdir. Ax kvadratı üstəgəl Bx üstəgəlsin C-yə. F0 bərabərdir 1. F1 bərabər 0. F mənfi 1 bərabərdir 3 A kvadrat B kvadrat C kvadratının cəmini istəyir bizdən uşaqlar. Bu nə deməkdir? Deməli Fx də burada x. X-in yerinə 0 yazaraq Y 1 alır. Bunu demək istəyir bizə. İndi burada X-in yerinə 0 qoyub Y-in yerinə 1 almış olasıyıq. İndi buradan yazıram. A vurulsun. X-in yerinə nə yazıram? 0. 0-ın kvadratı. B vurulsun. X-in yerinə nə yazıram? 0. Üstəgəl C. Nəyə bərabərdir? 1-ə bərabərdir. Buradan uşaqlar S 1-ə bərabər olmadı mı? Düzdür. Çünki bunlar hamısı sıfıra getdilər. İndi həmən misalda Fx, yəni x-in yerinə 1 yazıb, y-i sıfıra bərabər edirik. Aha, burada yazırıq 1, yəni x-ə 1. A-nı 1-ə vurdum, A. Üstəgəlsin, B-ni 1-ə vurdum, B. Üstəgəlsin, C neçədir uşaqlar? C 1-dir. Y nəyə bərabərdir? Sıfıra bərabərdir. A üstəgəlsin, B bərabərdir nəyə? Mənfi 1-ə. Belə aldıq uşaqlar. İndi yazırıq hansı qiymətini? X-in mənfi 1 qiymətində Y 3 alasıdır. X-in mənfi 1 qiymətində, yəni X-in yerinə mənfi 1 yazıram. Mənfi 1-in kvadratı, müsbət 1 etmir, bunda yazıram A. Sonra mənfi 1-i B-yə vuranda ilə mənfi B üstəgəlsin. C-yə nə almışıq? 1 almışıq, düzdür. 1 bərabərdir. Mənfi 1 qiymətindən neçə almalıdır? 3 almalıdır. Aha, A çıx B bərabərdir. 3-dən də 1 çıxdım, 2. Deməli, belə bir şey aldıq uşaqlar. Biz A üstəgəl B bərabərdir. Mənfi 1. A çıxılsın B bərabərdir müsbət 2-yə. Tənliklər sisteminə gəl. Sistem tənlik. Tərəf-tərəfə toplayaq. 2A bərabərdir. Toplayanda 1 edərmi? A nəyə bərabərdir? 2-də 1-ə. Deməli, uşaqlar, A-mızın qiyməti oldu 2-də 1. Gətirib istədiyimizdə yerinə yazaraq B-mizi asanlıqla tapa bilərik. A-nın yerinə burada 2-də 1-i yazıram. 2-də 1 çıxılsın B bərabərdir 2-yə. B-nin qarşısında 1 var, düzdür. 1 2-də 2-yə bərabərdir. Yəni 2-də 2 demək, bunu yazıram. Mənfi B bərabər, yəni 1 də yaza bilərəm. Belə yazım. 2 çıxılsın 2-də 1-ə. Mənfi B də bərabərdir. 2-dən 2-də 1 çıxanda nə etdi? 2-də 3. Aha. Bu da B də bərabərdir. Müsbət 2-də 3. O da mənfi olasıdır.
Mənfi 1 tam onda 5. Yəni 3'ü böldüm 2'ye. A'nın qiyməti olduğunda bunu da çevirim. 1'i 2'ye böldüm 0 onda 5. B'nin qiyməti oldu. Mənfi 1 onda 5. C'nin qiyməti nədir? Müsbət 1'dir. Bizdən bunların kvadratlarının cəmini istəyib. 1'in kvadratı üstə gəlinsin. 0 tam onda 5'in kvadratı. Üstə gəlinsin mənfi 1 tam onda 5'in kvadratına. 1'in kvadratı bilirik ki 1. Üstə gəl. 0 onda 5'in kvadratı 0 tam 25. 1 onda 5'in kvadratı 225 edir. 2 rəqəm dairəndə 2 tam 25. Yəni bu 1 onda 15'in baxıb. Sonra 2 rəqəm ayırdıq. Buranı toplayırıq. 1 tamla 2 tam 25'i toplayanda 3 tam 25 düzdür. Üstüne de 0 tam 25 gələndə 3 tam onda 5. Bu hansı variantımızdadır bizim? D variantındadır. Növbəti sualımız 34-cü sualdır. 34-cü sualımızda grafik X'i X oxunu kəsibdir. X oxunu kəsdiyin görə işte adi diskriminantla bu tənliyin köçlərini tapırıq. Diskriminantla cəmini tapırıq. Vuruqlara ayırma da asan da olduğuna görə vuruqlara ayırma ilə daha asanlıqla tapa bilərik. X kvadratı çıxılsın 2. Yəni V teoremi nə ilə istəsəniz tapa bilərsiniz. Vurduqda mənfi 2, topladıqda müsbət 1. X çıx 1 yazsam. X 2. Baxıram, vuranda mənfi 2, toplayanda müsbət 1. Bəli, hasil sıfıra bərabər olma şərtindən istifadə edirik. X də bərabərdir, mənfi 2. Bu yalnız X-i kəsdi, düzdür. Müsbət 1. Müsbət 1, mənfi 2. Baxırıq görək bu hansı variantdadır. Bizim çəkdiyimiz qrafik oldu uşaqlar A variantında. Bu da bizim qrafikimiz mənfi 2, 1. A variantı heç nə diskriminantla, yəni kvadrat tənliyə kimi həll edirsiniz. İstəsəniz qruplara ayırmayın, istəsəniz bir teoremi ilə. Yazıb köçlərini tapıb. X-in qiymətləri də əlbəttə ki, X-in üzərində qeyd olunmalıdır. Növbəti sualımız. Parabolan qollarda yuxarı olduğunu, burada müsbət olduğundan bilərək qeyd elədik. Növbəti sualımız 35-ci sualdır. 35-ci sualda uşaqlar yenə qrafik qurmaqdır. Qrafikini quraq. Deməli, vurduqda, buradan yazıram ilə, vurduqda mənfi 6, topladıqda mənfi 1 eləsin. X çıxılsın 3, X üstə gəl 2 yazsam, vuranda mənfi 6, toplayanda mənfi 1 düzdür. X bərabərdir 3, X bərabərdir mənfi 2-yə. Yenə bunun qrafikini qururam. X'in mənfi 2 qiyməti, X'in müsbət 3 qiyməti. Burada da müsbət olduğuna görə A'nın qiyməti, qrafikimizin parabolanın qolları yuxarı doğrudur. Mənfi 2, müsbət 3. Mənfi 2, müsbət 3 bizim hansı variantımızdadır? Y variantımızdadır. 35-ci sualda düzgün variantımız Y variantıdır. Növbəti sualımız 36-cı sualdır. Funksiyanın qiymətlər çoxluğunu tapın. Funksiyanın qiymətlər çoxluğunu tapın dedikdə uşaqlar A sıfırdan böyükdürsə qiymətlər çoxluğu nədir? Y-dir də, düzdür. A sıfırdan böyükdürsə bizim cavabımız Y sıfır müsbət sonsuzluq olur. Deməli, A sıfırdan böyükdürsə cavabımız Y sıfır müsbət sonsuzluq olur. Əgər A'mız sıfırdan kiçikdirsə, onda bizim cavabımız mənfi sonsuzluq, Y sıfır olur. İndi biz də baxırıq ki, A'mız sıfırdan böyükdür. A həmişə nəyin yanında duranda?
X kvadratının karşısında duranda. Yine adi qayda ilə bunu həll edirik. Həll edirik və sonra bunun A'nın sıfırdan böyük olma şərtindən istifadə edirik. B'nin sıfır, yəni A'nın sıfırdan böyük olmasına necə yazırdıq? A'nın sıfırdan kiçik olduğu qiymətdə necə yazırdıqsa elə tapırdıq. Buradan biz gəlin indi x sıfırın, yəni x'in tapılma düsturundan asanlıqla istifadə edə bilərik. X bərabərdir. Mənfi b bölünsün 2a deyildi mi? Tapaq bunu, yəni belə daha asan da olur. B'nin qiyməti nədir? 2-dir. Bu da olduğunda mənfi 2 bölünsün 2-yə. Mənfi 1 etdi mi? Deməli, x-ə mənfi 1 aldımsa, x-in yerinə gətirib mənfi 1-i yazıb, biz y-imizin qiymətini tapa bilərik. Mənfi 1-in kvadratı 1. Mənfi 1-i 2-yə vuranda mənfi 2. Düzdür, bu mənfi 2. Üstə gəlinsin 19-a. Hesablayıram. Buranı mənfi 1, bu da elədi müsbət 18. Deməli, mən y-ə nə aldım? Y-ə 18 aldım. A'nın da sıfırdan böyük olduğuna görə şərtimizdə nə demişdik? Y sıfır müsbət sonsuzluq. Yəni ki, Y-in qiyməti bir də müsbət sonsuzluq. Hansı variantdadır? Y variantındadır. 18 müsbət sonsuzluq. Növbət sualımız 37-ci sualdır. X kvadratı üstə gəlsin. Deməli, Y bərabərdir. X kvadratı üstə gəlsin. 2X üstə gəlsin. 5. Yenə baxırıq uşaqlar. Bizdə burada A'mız müsbət olduğuna görə bizim cavabımız Y sıfır müsbət sonsuzluqdur. Düzdür. Yenə X-i tapaq. Sonra Y asanlıqla tapa bilərik. X-in tapılması, yəni M-in tapılması mənfi B bölünsün. 2A'dır. Düzdür. B'miz nəyə bərabərdir? Müsbət 2-yə. Burada mənfi olanda mənfi 2 bölünsün 2-yə. Yenə nə aldıq uşaqlar? Mənfi 1 aldıq. X-in yerinə mənfi 1 qoyaraq Y-i tapa bilərəm. Y bərabərdir. Mənfi 1-in kvadratı 1. Mənfi 1-i 2-yə vurdum. 2. Üstə gəl 5. O da bərabərdir. Mənfi 1. Bu da müsbət 5. Nə elədi bizim cavabımız? 4. Y-ə aldım 4. Dedik ki, nə olmasa da Y sıfır müsbət sonsuzluq. 4 müsbət sonsuzluq. Düzgün variantımız D variantıdır. Növbət sualımız 38-ci sualdır. 38-ci sualımızda nə deyir? Parabolası absis oxunun iki müxtəlif nöqtədə kəsir. İki müxtəlif nöqtədə kəsir, yəni iki dənə kökü var, müxtəlif kökü. Tənliyin iki müxtəlif kökünün olması üçün D0-da nə olmalıdır? Böyük olmalıdır. Həqiqi kökünün olmaması desəkdir, yəni kəsmir. Bunun kökü yoxdur deyəndə D0-dan kiçik. İki bərabər kökü var desə nə yazasıydıq? D0-a bərabərdir yazasıydıq. İki müxtəlif nöqtədə kəsir, yəni iki dənə müxtəlif kökü var. Diskriminantını 0-dan böyük götürüb həll edirik. Y bərabərdir. X kvadratı üstə gəl. A'yı 2 üstə gəlsin. 36. Böyükdür 0'dan. D bərabərdir. Diskriminant necə idi? B kvadrat minus 4 AC. B'nin yerində burada nə dayanıbdır? A durubdur. A kvadratı minus 4 vurulsun. A'mız 1'dir. S'miz 36'dır. Böyükdür 0'dan. A kvadratı çıxılsın, 4-ü 36-ya vuranda 6 dənə 4, 24, 4 dənə 3, 12, 14. Böyükdür 0-dan. Bunu uşaqlar, belə yaza bilərəm mi? A çıx 12, A üstə gəl 12-yə. Düzdür. Bunu belə yaza bilərəm. Buradan hasil 0-a bərabərdirsə, vurukların hər biri ailəlikdə 0-a bərabər deyilmi? 0-a bərabərdir. Gətirib bunu ədəd oxunda göstərim. Deməli, mənfi 12, müsbət 12. İnterval qururam. Deməli, hər ikisində A'mızın işarəsi eyni işarəli olduğuna görə birinci müsbət, mənfi, müsbət yazırıq. İndi bizdən hansı aralığı istəyir? Böyükdür. Böyükdür dedikdə müsbət aralıq. Müsbət aralıqlar haradır?
bu hissələr. Düzdür, bura, bir de bu hissə. Mənfi sonsuzluq. Mənfi 12, yəni 12 öz daxil deyil. Birləşir. 12 müsbət sonsuzluq. Baxıram indi cavabımıza görün hansı variantdadır bu? Y variantındadır. Çünki böyükdür olduğuna görə böyükdür dedikdə müsbət aralıqları götürməliyik uşaqlar. Növbəti sualımız 39-cu sualdır. 39-cu sualda da bizə dedi ki, absis oxu ilə kəsişmir. Kəsişmir dedikdə dedik nə etmək lazımdır? D-ni sıfırdan kiçik götürmək lazımdır. Y bərabərdir x kvadratı üstə gəl ax üstə gəlin sin 49 kiçikdir sıfırdan. D bərabərdir b kvadrat, yəni a kvadrat minus 4 vurulsun 49-a kiçikdir sıfırdan. A kvadrat da çıxılsın 4 9-a vuranda 36 4 dənə 4 16 196 çiçikdir 0. Yine bunu müxtəsər vurma düsturu kimi. A çıx 196-nı nəyin kvadrat kimi göstərə bilərəm mən? 14-ün A çıx 14, A üstə gəl 14. Yaza bilərəm mi? Yazaram. Hasil 0-a bərabərdirsə vuruqların hər biri aylıqda 0-a bərabər deyilmi? 0-a bərabərdir. Yenə bunu ədəd oxunda yazıram. Mənfi 14, müsbət 14-ə. A hər ikisində eyni işarəli olduğuna görə müsbət, mənfi, müsbət. Qiymət də yaza bilərsiniz. Məsələn, 15 A-dan 14-dən böyük qiymət yazıb, 14-dən mənfi 14 arasında qiymət qoyub da ortadakı interval işarələrini tapa bilərsiniz. İndi baxırıq burada nəyə uşaqlar? Kiçikdir, düzdür. Kiçikdir dedikdə hansı aralıq götürülməli? Mənfi aralıq. Onda mənim cavabım mənfi 14, müsbət 14-dür. 40-cı suala baxaq. Deməli 40-cı sualda nə deyir? 40-cı sualımızda qrafik. Qrafikə baxırıq uşaqlar. Yenə buradan A-nın, S-nin, B-nin işarəsini təyin edək. A-mız müsbətdir. Hardan bildik? Çünki parabolanın qolları yuxarıda oldu. S-miz müsbətdir. Hardan bildik? Kəsişdiyi yer OX-dən yuxarıdadır. S-miz də müsbətdir. Düzdür. Biz B-mizin işarəsini hardan bilək? Dedik ki, B-nin işarəsini də tapmaq üçün kəsişmə nöqtə buradan kəsdiyi nöqtədən yuxarı doğru qalxırsa müsbət. Aşağı doğru qalxırsa mənfidir. Onda burada B-miz də müsbətdir. A və C-nin işarəsini istəyir bizdən. A müsbət, C müsbət. Düzgün variantımız B variantıdır. Növbəti sualımız uşaqlar 41-ci sualdır. 41-ci sualda bizə yenə A-nın S-nin işarəsini istəyir. Parabolanın qolları yuxarı. Yuxarı olduğuna görə A 0-dan böyük. Sonra bizdən S-nin S hansıdır? Y oxunu kəsən. Y oxunu kəsən harda kəsibdir? O X-dən aşağıda. Deməli S mənfidir. S 0-dan kiçikdir. A 0-dan böyük. S 0-dan kiçik. Hansı variantımızdadır? C variantımızdadır. Növbəti sualımız 42-ci sualdır. Deyir ki, hansı münasibət doğrudur? Gəlin birinci A-nın, B-nin, S-nin işarələrini təyin edir uşaqlar. Yenə A-mızın işarəsi müsbət. Parabolanın qolları yuxarı. B-mizin işarəsi müsbət. Hardan bildim? Bu kəsişmə yeri var. Buradan yuxarı doğru qalxdı. S-mizin işarəsi mənfidir. Niyə? Çünki Y-i harda kəsdi? O X-dən aşağıda. A müsbət, B müsbət, C-miz isə mənfidir. Gəlin baxaq ki, hansı münasibət doğrudur. A müsbətdir, C mənfidir. Mənfini müsbətə vuranda 0-dan böyük etməz axı kiçik eləyər. Bu doğru deyil. B-miz nədir? Müsbətdir. B-miz müsbətdir. S-miz mənfidir. Müsbəti mənfiyə böləndə yenə mənfi edir. Amma burada qeyd edibdir ki, müsbətdir. Bu da səhvdir. B variantına baxaq. B kvadratı minus 4 AC. B müsbətdir də. Müsbət, yəni fərqi yoxdur ki, müsbət. Çıxılsın. 4 vurulsun. A-mız nədir? Müsbət. S-miz nədir? Mənfi. Bura oldu nə? Müsbət. Bu sıfıra bərabər olmaz ki? Olmaz.
Bu da səhv. Çetdiq indi C variantına baxmağa. Deməli A-mız müsbət. Məsələn müsbət 1 qoy. Nə istəsəniz yaza bilərsiniz. B-miz də müsbət. Bunu da yazın müsbət 2. Çıxılsın. C-miz mənfidir axı. Bu da mənfi, bu da mənfi. Bax C də mənfi, bu qarşı da mənfi. Onda müsbətə çevrilərmi? Düzdür? Məsələn 1 2 nə istəsəm yaza bilərəm. Burada cavab müsbət edir, düzdür? Müsbət də 0-dan böyük deyilmi? Düzgün variantımız hansı variant oldu uşaqlar? C variantı oldu. Növbət sualımız 43-cü sualdır. 43-cü sualda da yenə işarələrin təyin edilməsidir. Baxaq indi uşaqlar buradan. A-mızın qiyməti mənfi. Niyə? Çünki parabolanın qolları aşağı. Düzdüm. C-mizin qiyməti müsbət. Niyə? Çünki Y2 o X-dən yuxarıda çeşdi. A, C müsbət. Yəni 0-dan böyük. C-miz oldu müsbət. Aha. B-mizə baxaq. B-mizin işarəsi bax buradan gəldi, buradan gəldi, düzdür? Burada kəsdi, yuxarı qalxdı. Yuxarı qalxdı. Uşaqlar B-miz də müsbətdir. Onda B müsbət, C müsbət, bir dənə mənfi olan nə oldu? A oldu. Hansı münasibət doğrudur? A mənfidir, C müsbətdir. Mənfini müsbətə vuranda 0-dan böyük olmaz, olmaz. Bunlardan biri mənfidir. Yenə bu da səhvdir. Əslində 0-dan kiçik yazmalı idi. Bura baxıram. B-miz müsbət, C-miz müsbət, A-mız mənfi. Bu da müsbətə çevriləcək, çünki qabaqda mənfi var. Deməli, düzgün variantımız hansı olasıdır? Y variantı olasıdır. 44-cü suala baxaq uşaqlar. Burada yenə işarələri təyin edək. A-nın qiyməti parabolanın qolları yuxarı doğru olduğuna görə müsbət. Aha, müsbət. B-nin qiymətinə baxaq işarəsinə. Burada kəsdi, yuxarı doğru qalxdı. Sağ tərəfdən yuxarı. B-də müsbət. C-mizə baxaq. C də harda kəsdi? Yuxarıda kəsdi. Deməli, C-miz də müsbət oldu. Bir sözlə bunların hansı müsbət oldular? Hansı münasibət doğrudur? A bəndinə baxaq. Əgər müsbətdirlərsə, müsbəti müsbətə böləndə mənfi etməz ki, bu getdi sərf. Bura baxırıq. Yenə müsbətləri bir-birinə böləndə mənfi etməz ki, 0-dan kiçik mənfi deməkdir. Y var, aha, müsbətləri müsbətə böləndə 0-dan böyük alındı. Əgər burada ikisi mənfi olsaydı, yenə iki mənfi bir-birinə böləndə yenə 0-dan böyük alınasıydı. Ancaq burada bizdə hər üçü də müsbətdir. Deməli, düzgün variantımız hansıdır? 44-də Y variantı. Növbəti sualımız 45-ci sualdır. 45-ci sualda belədir uşaqlar. A-nın qiyməti mənfi, hardan bildik, aşağı doğrudur. C-nin qiyməti mənfi, hardan bildik, çünki Y-i aşağıda kəsdi. İndi qaldı bizə bir dənə B-nin qiyməti. Baxırıq indi, burada kəsdi, düzdür. Kəsən yerdə nə edibdir? Yuxarı doğru qalxıbdır, baxın. Kəsdi, yuxarı doğru qalxdı. Onda B müsbətdir. A, C mənfi, B müsbət oldu. Gəlin, baxaq. Hər ikisi mənfi olanda bu sərf. Bura baxdı, ikisi mənfidir, iki mənfini bir-birinə vuranda müsbət elədim və müsbətlə müsbətə böldüm, 0-dan böyük. Düzgün variantımız D variantıdır. Növbət sualımız uşaqlar, hansı sualdır? 46-cı sualdır. 46-cı sualımızın nə istəyir bizdən burada? Deyir ki, parabolasının təpə nöqtələri arasındakı məsafəni tapın. Bizim düsturumuz var idi. Düstur necə idi? Köç altında x1 çıxılsın, x2-nin kvadratı. Üstə gəlsin, y1 çıxılsın, y2-nin kvadratına. Düzdür, bizim düsturumuz belə idi. İndi burada x-in qiyməti nəyə bərabərdir? Bu düstur elə bir yarım çıxdı da uşaqlar. X-imiz var, y2-imiz 0-a bərabərdir. Belə olmalı deyilmi? A vurulsun, x çıxılsın, m-in mürtəzə kvadratı, üstə gəlin. Bax, burada x var, ancaq y2 yoxdur. Onda x-in qiyməti var, x 2-yə bərabərdir, y 0-a bərabərdir. Burada da yenə x mənfi 3-ə, y 0-a bərabərdir. Çətirib yerinə yazırıq burada. D
Deməli, y 0, deməli bu hissi uşaqlar nəyə çetdi? 0-a çetdi. X 1, məsələn, yazıram 2. Çıxılsın. Olsa ki, kvadratı, yəni x 1-ə x için yerini dəyişsəm də olar. 2 mənfiyə yanacağında müsbətə çevrildi mi? Düzdür. Burada 0. Bərabərdir. Kök altında 2-nin 3 topladım. 5. 5-in kvadratı nə etdi? 25. 25-dən kökdən nə çıxar? 5. Deməli, arasındakı məsafə nə qədər imiş? 5 imiş. Növbəti sualımız 47-ci sualdır. 47-ci sualımızda yine 46-dakı ilə eyni qaydada yazıram bunu da uşaqlar. Deməli, burada x-imiz bərabərdir 2-yə, x-imiz bərabərdir 4-ə. Kök altında 4 və yaxud da 2 çıxılsın 4-ün mərtəzə kvadratı üstəcəl 0-ın kvadratı. Yəni, y 0-ə bərabərdir. 2-dən 4 çıxanda 2 etdim, 2-nin kvadratı da 4, yəni mənfi 2, onsuz kvadratı müsbət edir. Bu da nəyə bərabər uşaqlar? 2-yə. Yəni, əslində şifahidir. Özünüz gördünüz. Növbəti sualımız 48-ci sualdır. F, x bərabərdir. Ax kvadrat üstəcəl bx üstəcəl 1. Funksiyasında f 1 böyükdür 8-dən. F, mənfi 1 böyükdür mənfi 2-dən. Şərt ödəyərsə A üçün hansı münasibət doğrudur? Deməli, burada bax x düzdür. 1-in x-in yerinə 1 yazıram. Böyük olmalıdır nədən? 8-dən. Bu fx, y-a aid daha düzdür. X-in yerinə 1 yazıram. Y böyük olmalıdır 8-dən. 1 yazıram. A 1-in kvadratı ilə 1 edər. Üstə gəlsin B. 1-i B-yə vurdum. B. Üstə gəlsin 1 böyükdür nədən? 8-dən. A üstə gəlsin B, böyükdür 8-dən 1 çıxan nə edir uşaqlar? 7. İndi gətirib x-in yerinə nə qoyuram? Mənfi 1 qoyuram. Mənfi 1 qoyanda mənfi 1-in kvadratı müsbət A. Düzdür. Mənfi 1-i B-yə vuranda mənfi B. Üstə gəlsin 1, böyükdür mənfi 2-dən. Baxın, harada x varsa yerinə bu qiyməti yazıram. Bu mənfi 2-də aldığı cavabdır. Aha, A çıx B, böyükdür, mənfi 3-dən. Deməli, belə bir şey aldı uşaqlar. A üstə gəl B, böyükdür 7-dən. A çıx B, böyükdür, mənfi 3-dən. Tərəf-tərəfə toplayım. Sistem tənliyəcəkdir. 2A, böyükdür. 7 ilə 3 toplayım. 4 elədi mi? 1 mənfi, 1 müsbətdir. A da böyükdür, 2-dən. Deməli, cavabımız nə oldu? A böyükdür, 2-dən. 49-cu sual baxaq. Bu bizim B variantımız idi. 49-cu sual belədir. Yenə fx bərabərdir ax kvadrat üstəcəl bx üstəcəl 1. F 1 qiymətində böyükdür 6-dan. F mənfi 1 qiymətində böyükdür mənfi 2-dən. Deməli, yenə x-in yerinə 1 yazırıq. Böyük olmalıdır 6-dan. Y elə bir 6-nı alır. Belə düşünün. X-in yerinə 1 yazanda 1-in kvadratı 1, A-ya vurdum, 1-i B-yə vurdum, B. Üstə gəlinsin 1, böyük olmalıdır 6-dan. Bunu sadələşdirim uşaqlar. A üstə gəl B, böyük olmalı nədir? 5-dən, 6-dan 1-i çıxıram. İndi yazırıq mənfi 1. X-in yerinə mənfi 1 yazıram. Mənfi 1-in kvadratı nədə? Müsbət 1. Birbaşa bura A yazılmır, yerinə yazmıram da. Mənfi 1-i B-yə vuranda mənfi B. Üstə gəl 1, böyükdür. Nədən? Mənfi 2-dən. A çıx B, böyükdür. 1 gəldi bura, elədi mənfi 3. Düzdür. Belə bir şey aldıq. A üstə gəl B. Bunu almamışdıq mı? Böyükdür 5-dən. A çıx B, böyükdür. Mənfi 3-dən. Tərəf-tərəfə toplayırıq. 2A böyükdür, 5 ilə də 3, 2. A da 1 mənfi, 1 müsbət. A da böyükdür, 1-dən. A da böyükdür. Hər tərəf 2-yə böldüm. Uşaqlar, burada misal səhv köçürmüşük. Deməli, 1 qiymətində mənfi 1 qoyanda burada... Mənfi 1-ə, mənfi 2 yazmışıq. Bura mənfi 4-dür. 48-lə 49-u qarışdırmışıq. Bura mənfi 4.
Bu da mənfi 4 olanda A çıx B. Mənfi 4 bu da 1. Mənfi 5 etmir mi? Aha bura 5 oldu. 48'e 49'u karıştırmış. Tərəf tərəfi toplayanda 2A bərabər 0'dan. Bunu da A böyükdür 0'dan. Müsbət 5 ile mənfi 5 0'a bərabər değil mi? Bunu da A da böyükdür 0'dan. Düzgün variantımız C variantıdır. Növbəti sualımız. Hansı sualdır? 50-ci sualdır. Təsvir olunmuş parabola hansı funksiyanın qrafikidir? Deməli, uşaqlar, yenə buradan x-in qiymətinə baxaq. Bizdə y-imiz yoxdur burada. Düzdür. Y-imiz yoxdur. Niyə? Çünki bu qrafikimiz x1, x2-in içəsində. Bu x1. x1-imiz var, müsbət 1. x2-imiz var, müsbət 3. Düzdür. Bunun düsturunu yazsam necə olar? Y-imi yoxdur da belə. Düsturum y bərabərdir. A vurulsun. X minus x 1. X minus x 2'dir. İndi baxıram uşaqlar. Y bərabərdir. A vurulsun. X birim nədir? Müsbət 1. Yenə müsbət 1 olanda burana yazasıya mənfi 1. X çıxılsın 1. Çünki əksinə bərabər idi. X çıxılsın. X kim nədir biz? Müsbət 3. Burada nə olasıdır? Mənfi 3. Bax, düsturumuz belə oldu. İndi biz buradan gətirib Y-in qiymətini yerinə qoyaraq A-nı asanlıqla tapa bilərik. X-in yerinə nə verəsiyik uşaqlar? X-in yerinə 0 verərək biz A-nın qiymətini tapa bilərik. Y-i neçə nöqtəsində kəsibdir? Baxırıq. Y-i kəsibdir 2-də. Y-i yazdım 2 bərabərdir. A vurulsun 0 çıx 1. Vurulsun 0 çıx 3. Düzdür. 2 bərabərdir. Mənfi 1, mənfi A. Vurulsun. Mənfi 3. Bu da müsbət 3 ay edər mi? Bax, bura mənfi 3 yazsam. Mənfi A, mənfi 3. Müsbət 3 A. Düzdür. Bərabərdir 2-yə. A neyə bərabərdir? 3-də 2. Düzdür. Bax, bu da mənfi A, mənfi 3. Müsbət 3 elədi mi? Bölümdə də A-sı bərabər 2. A da bərabər 3-də 2. Burada A-nın yerinə 3-də 2 yazsam... A'nın yerine 3'də 2 yazsam düsturum alınır. Y bərabərdir 3'də 2. X'in yerine müsbət 1 idi. Düzdür yazdım. Çıxılsın 1. X çıxılsın 3. Belə. Düzgün variantımız D variantıdır. Növbəti sualımız 51-ci sualdır. Yani birinci sualda yeni uşaqlar qrafikdir. Yenə bizim x oxumuzu kəsir. X oxumuzu kəsəndə y-imiz yoxdur. Biz bilirik ki, x-i kəsdisə parabolanın qolları y-imiz yoxdur. Aha, x-in qiymətlərini yenə yazıram. Y bərabərdir. A vurulsun. Burada mənfi 1-dir, düzdür. Onda nə olasıdır? X üstəgəl 1. Burada müsbət 3-dür, düzdür. Olasıdır. X çıxılsın 3. Deməli, baxırıq ki, parabolanın qolları yuxarıdır, müsbətdir, hələ ki, mənfilər getdi. X üstəgəl 1, bizdə X çıxılsın 3. Burada ki, aldığımıza görə biz buradan D variantını alırıq. Amma A-nın qiymətini tapmamışıq, yəni A-nın qiymətini tapmadan da, tapmaq yadından çıxsa, yadınızdan çıxsa, belə də tapa bilərsiniz. X üstəgəl 1-dir, X çıxılsın 3-dür, bizdə də var. Bir dənə ilə bu variantdadır. Özə müsbətdir, çünki parabolanın qolları yuxarı doğrudur. Və buradan da bir dənə A-nın qiymətini tapmaq lazımdır. A-nın qiymətini tapmaq üçün də yenə x-ə 0 götürürük. Y-i hansı nöqtədə kəsibdir? Y-i mənfi 6 nöqtəsində kəsibdir. Y-i yerinə yazırıq. Mənfi 6 bərabərdir. A vurulsun. X-in yerinə 0 üstəgəl 1. 0 çıxılsın 3-ə.
Mənfi 6 bərabərdir. A vurulsun. Mənfi 3. Sıfırda mənfi 3. Mənfi 3 A bərabərdir. Mənfi 6 A bərabərdir. Müsbət 2. Deməli A'nın qiyməti nə oldu uşaqlar? 2. Elə bayaq tapdığımız üçün düzgün variantımız B variantıdır. Növbəti sualımız 52-ci sualdır. Yenə bizim düsturumuzu buradan yazmaq lazımdır. Deməli, y bərabərdir. A vurulsun. X-in qiyməti 1 mənfi 4-dür, bir də 1-dir. Düzdür. X müsbət 1-dirsə, 1 vahisə sağa sürüşübsə, x çıxılsın 1. 4 vahisə sola sürüşübdürsə, y üstəcəl 4. X üstəcəl 4. Çünki mənfi olanda müsbət, müsbət olanda mənfidir. Belə. İndi parabolanın qolları da aşağı. Aşağı. X çıx 1. X çıx 1. X üstəcəl 4. X çıx 1. X üstəcəl 4. Bax, bu var. 2 variantda. X üstəcəl 4. Bir bundadır. Bir də bunda. 2 dənə variantda. Qalanlar getdi uşaqlar. Gəlin indi biz buradan A'nın qiymətini tapaq. Bax, bu... Burada A'nın qiymətində görürsünüz uşaqlar, düsturla tapmasaq əgər, hər ikisində də eynidir. Sadəcə birində A'nın qiymət mənfi 2-də 1-dir, biri mənfi 1-dir. Ona görə mütləq A'nın qiymətini tapmaq tələb olunur. Yenə Y hansı nöqtədə kəsir? 2. Y-in yerinə yazıram 2. A vurulsun. 0-dan 1 çıxanda, burada X-in yerinə 0 yazdıq axı, mənfi 1. Mənfi 1-i də A'ya vuranda mənfi A etmədi mi? X-in yerinə 0 yazanda bu yenə 4 elədi. Mənfi 4 A bərabərdir 2. A bərabərdir 2 bölünsün 4. A da nəyə bərabərdir? 2-də 1-ə. Mənfi 2-də 1-ə. Mənfi 2-də 1 olan hansı variantdadır uşaqlar? Y variantındadır. Deməli, 52-ci sualda düzgün variantımız Y variantı. Növbəti sualımız... 53-cü sualdır. 53-cü sualda yenə bunu ilə eynidir Ayşuqlar. Baxırıq yenə. X-in qiyməti. Yenə buradan yazıram. Y bərabərdir. A vurulsun. X müsbət 2 olduqda. X çıx 2 deyil mi? X mənfi 1. X üstəcəl 1. Deməli, parabolan qolları da aşağı. Mütləq deməli biz yenə nəyi tapmalıyıq? A-nı tapmalıyıq. A-nı da tapmaq üçün Y-in yerinə 3 verəndə X-i nə edirəm? 0 edirəm. 3 bərabərdir. A vurulsun. X-i 0-a verəndə mənfi 2 A etməzmi bu? Vurulsun 1-ə. Mənfi 2 A bərabər. X-in yerinə 0 yazdıq. 3 A bərabərdir. Mənfi 2-də 3. İndi gətirib yerinə yazırıq. A mənfi 2-də 3. X çıx 2. X çıx 2. Mənfi 2-də 3. Hansı variantlardadır? Burada. X çıx 2. X üstəcəl 1. Bir də mənfi 2-də 3. Düzgün variantımız B variantıdır. Deməli, bu neçənci sualımız idi? 53-cü sualımız idi. Növbəti sualımız. Baxım, 53... Deməli, əlbəttə ki, 53-dən sonra neçə cələsidir? 54-cü sual cələsidir. 54-cü sualda nə deyir bizə uşaqlar? Deyir ki, A-nın hansı qiymətində bu funksiya bütün ədəd oxunda tək funksiyadır. Tək funksiyadır deyəndə o deməkdir ki, uşaqlar. Yəni, biz misaldakı bütün cüt funksiyaları yox etməliyik ki, bizə yalnız tək funksiya qalsın. Yəni, cütləri yox eləməliyik. Cütü yox etmək nə deməkdir? Yəni, verilmiş misaldası cütləri sıfıra bərabər etməliyik. Baxırıq, indi bunlardan hansı təkdir? Baxın, burada x kubu bilirik ki, tək funksiyadır. Düzdür, uşaqlar. X kvadratı cüt funksiyadır. A x tək funksiyadır. A üstə gəlinsin, 3 isə cüt funksiya. Çünki A da hər hansı bir ədəddir, 3 də hər hansı bir ədəddir, bunlar cütdür. Deməli, tək funksiyanın qalması üçün cüt funksiyaları sıfıra bərabər etməliyik. Cüt funksiyamız A çıx 3 bərabərdir 0, A üstə gəl 3 bərabərdir 0.
Hər birini ayrılıqda həll edirik. Modulu misalını həll edə bilirik ki, iki kökü var, müsbət mənfi, üçüncü, mənfi üçdən də, müsbət üçdən də. Moduldan həmişə müsbət çıxır. Buradan da həll edirik. A bərabərdir, mənfi 3. Hər ikisində eyni olan hansıdır? A bərabərdir, mənfi 3. Nə etdi? Heç nə. Tək funksiya deyəndə cütləri yox etdi. Ancaq cüt funksiya desəydi, tək olanlar sıfıra bərabər edərdik ki, bizə cüt qalsın. Aha, növbəti sualımız 55-ci sualdır. 55-ci sualda parabolasının təpə nöqtəsi OX oxu üzərində yerləşir. Parabolanın təpə nöqtəsi OX üzərində yerləşir. Yəni ki, OX-ə toxunur uşaqlar, toxunur. OX-ə toxunanda D sıfıra bərabərdir. OX-i kəsəndə, məsələn, belə iki dənə kəsirsə, D sıfırdan böyükdür. OX-i nə toxunmursa, nə kəsmirsə, D sıfırdan kiçikdir. Yəni, belə şərt. Bizdən OX oxu üzərində dedikdə, D sıfıra bərabərdir. Yəni, verilmiş misalın diskrimantını sıfıra bərabər edərək həll edirik. D bərabərdir. B kvadratı minus 4 vur A vur C. Düzdür, uşaqlar. Buradan bizim B-mizin yerdə nə dayanıbdır? M durubdur. M-in yerində M kvadratı minus 4 vurulsun. A-mızın yerində 1-dir. S-mizin yerində 16 bərabər 0-a. M kvadratı çıxılsın. 4-ü 16-ya vuranda 64 etdi mi? Bərabər 0. M çıxılsın 8. Bunu belə. M üstə cansın 8 kimi yaza bilərəm mi? Bilərəm. Hasil sıfıra bərabərdirsə, vuruqların hər biri ayrılıqda sıfıra bərabərdir. Bu da mənfi 8 düzdür. M-in qiymətini aldım. Müsbət 8, mənfi 8. İndi bizdən nə istəyir? Bizdən parabolan təpə nöqtəsini, yəni x0. x0 M-ə bərabər deyilmi? x0-ın düsturunu yazıram. Mənfi B bölünsün 2A-ya. Düzdür. Bərabərdir. Mənfi B-nin yerində misalda nə dayanıbdır? Mənfi M. Bölünsün 2A-ya. Bura baxsaq uşaqlar, 2 dənə mənfi bir-birinə dəyib. Müsbət olmadı mı? Müsbət oldu. Bölünsün 2A-ya. M-in qiyməti nə almışam? Bir dəfə müsbət 8 almışam. Bir dəfə də mənfi 8 almışam. Məndən istəyir nəyi? Absisi mənfi olan. İndi bura mən M-in yerinə. Baxın, M bölünsün 2. Çünki A-nın qiyməti 1-də axı burada. Düzdür, A-nın qiyməti 1-dir. Burada da, burada da. İndi mən M-in yerinə mənfi 8-i yazsam cavabı mənfi olar. Yoxsa müsbət 8-i. Əlbəttə ki, M-in yerinə mənfi 8-i yazsam, mənfi 8-i yazsam, mənfi 4 edər. Müsbət 8-i yazsam, müsbət 4 edər. Məndən də istəyir ki, M-in mənfi, absisi mənfi olar. Absis nə vaxt mənfi olar? M-in mənfi 8 qiymətində. Hansı variantdadır? C variantında. Növbəti sualımız 56-cı sualdır. Bu da onun ilə eynidir, ancaq yazasıyam bunu da uşaqlar. Yenə birinci, baxın, toxunur deyilmi? Aha, üzərindədir. Yenə deməli, bunun D-si sıfıra bərabərdir. Üzərində dedikdə D sıfıra bərabərdir. D sıfıra bərabərdir. Aha, D sıfıra bərabər olmazdı. Diskrimantını həll edirəm. D bərabərdir. B kvadrat, yəni M-in kvadratı minus 4 vurulsun 9, 36 etmir mi? Bərabər 0-a. M çıx 6, M üstə gəl 6, bərabər 0. Hasil 0-a bərabərdirsə, vuruqların hər biri ayrılıqda 0-a bərabərdir. Aha, M-in iki qiymətini aldı. İndi deyir ki, təpə nöqtəsi, absisi müsbət olar. Yəni, eyni bayaqçı düsturu yazırıq, yəni cavabımız müsbət olmalıdır. X bərabərdir, mənfi B bölünsün 2A-ya. O da bərabərdir. Aha, B-mizin yerində nə dayanıbdır? M. M-miz müsbətdir də, düzdür. Bölünsün 2. İndi bura mən M-in hansı qiymətini qoysam, mənim cavabım müsbət olar. Bax, M-in iki qiymətini almışıq. 1, 6, 1, mənfi 6. Mənfi 6 yazsam, mənfi 6 yazsam. Bu iki mənfi bir-birinə dəyib. Müsbət etməz mi? Müsbət edər. Müsbət 6 yazsam, mənim cavabım mənfi edər. İndi bizdən istəyir ki, müsbət olsun. Müsbət olması üçün, gərək mən bura mənfi qiymət yazam ki, iki mənfi bir-birinə dəyib, müsbətə çevirsin. M-in mənfi 6 qiymətində düzgün variantımız Y variantıdır.
57-ci suala baxaq. Deməli, sual belədir. P və Q parametrlərin hansı qiymətində M mənfi 2,5, mənfi 4. Y bərabərdir x kvadratı üstəgəl px üstəgəl q parabolasının təpə nöqtəsi olar. Aha, indi bura baxırıq. Uşaqlar, nəyə baxırıq? Deməli, bunun x sıfırı nəyə bərabərdir? x sıfırı mənfi 2,5-ə. Y sıfırı nəyə bərabərdir? Mənfi 4-ə. Düzdüm. X sıfırın düsturu necə idi? Mənfi B bölünsün 2A-yə. Deməli, X sıfırın qiymətini gətirib yerinə yazıram. Mənfi 2,5 və X sıfırın qiymətini yerinə yazdım. Onda oldu, mənfi B böl 2A bərabərdir. Mənfi 2,5 düzdüm. B-miz ardadır. Burada B-nin yerinə nə dayanıb? P dayanıb, düzdüm. Mənfi P bölünsün, 2 vurulsun. A'nın yerine nədir? 1'dir. Bərabərdir. Mənfi 2,5. Mənfilər getdi mi buradan? Getdi. Çarpaz vuranda P bərabərdir 5. Düzdür. Yine buradan yazıram. Y bərabərdir x kvadratı. Üstəcə P'ye nə aldım? 5 aldım. 5x üstə gəlinsin Q'ya. Bir de bizden nə istəyir? Q'nin qiymətini. İlkin qiymətini bilirəm mi? Mənfi 4 düzdür. Gətirib yerinə yazıram. Mənfi 4 bərabərdir. Bax burada. X-in qiyməti nə idi biz? Mənfi 2,5. Bax burada ilkin X-in qiymətlərini yazıb, Q-nü tapıram. Mənfi 2,5. 2,5-in kvadratı, 25-in kvadratı. 625 etmir mi? 625-dən 2 rəqəm ayıranda 6,25. Sonra X-in yerinə mənfi 2,5 yazanda, mənfi 2,5-i 5-ə vuranda, 25-i 5-ə vuranda nə edir? 125, bir rəqəmdə ayrəndə 12,5. Üstə gəlinsin Q-yə. Düzdüm. Buranı hesablayıram uşaqlar. 6,25, 12,25. Bu nə edəsidir? Mənfi, bu da 0-dır, düzdür. 6,25 qalır. 6,25 üstəgəl Q bərabər mənfi 4. Q nəyə bərabərdir? Mənfi 4 üstəgəl 6,25-ə. Q də bərabərdir. Bunu da çıxanda nə eləyəsidir? Çıxanda eləyəsidir 2,25. Q-müzün qiyməti oldu 2,25. P-müzün qiyməti nə oldu? 5 oldu. Deməli, bu bizim hansı variantımızdadır? B variantımızdadır. Növbəti sualımız uşaqlar 57-ci oldu. Növbətisi 58-ci sualdır. Aha, deməli 58-ci sualda yox, bununla eyni deyil. Baxım, fərqlidirlər. Aha, fərqli olsa da, yəni ki, eyni kimidir. Nə deyir? X mənfi 2 olduqda Y 7 aldı. Ən kiçik qiymət alır. X 0 olduqda isə funksiyanın qiyməti 15-ə bərabər olur. Bizdən A, B, C-ni istəyir uşaqlar. Deməli, 7-yə bərabər olur. O deməkdir ki, X-in 2 qiymətində Y 7 alır. Y bərabərdir AX kvadratı üstəgəl BX üstəgəl C-yə. X bərabərdir mənfi 2 olduqda Y bərabərdir 7. X bərabərdir 0 olduqda Y bərabərdir 15. Birinci biz X-in 0-a bərabər olma şərtini istifadə edib C-ni asanlıqla tapa bilərik. Buradan deməli bu 0-a bərabər olanda 0 üstəgəl 0 üstəgəl C düzdüm. Bax 0 kvadrat üstəgəl B-ni 0 vuranda yenə 0 üstəgəl C. Y-in də yerinə gətir nə yazıram? 15. Onda uşaqlar C 15-ə bərabər olmurmu? C 15-ə bərabər oldu. İndi biz nəyi tapmalıyıq? B-ni tapmalıyıq və A-nı tapmalıyıq. B-ni hardan tapım? B-ni tapmaq üçün biz X-in düsturunu bilirik uşaqlar. X 0-ın düsturu necədir? Mənfi B bölünsün 2A deyil mi? X-ə nə veribdir burada? X-ə veribdir uşaqlar? Mənfi 2. Düzdür.
x-in mənfi 2 qiymətini gətirib burada yerinə yaza bilərəmmi? Bilərəm. Onda mənfi b bərabərdir. Çarpaz vursam mənfi 4a etməzmi? B də bərabərdir 4a-yə. B buradan 4a. Bunu burada saxlayın. Sonra bizə nə veribdi? Deməli B-miz də belə qaldı indi bizim A-mız. A-mızın qiymətini hardan tapa bilərik? A-mızın qiymətini tapmaq üçün X-in mənfi 2 qiymətində Y-in 7 qiymət aldığını yadımıza salırıq və buradan A-nı tapırıq indi. Deməli X-in mənfi 2 qiymətində mənfi 2-nin kvadratı nədir? Müsbət 4. Bu 4-a etdi mi? Sonra yine x'in yerine mənfi 2 koyandı. Mənfi 2 b düzdü. Üstəcə yalnızca s'nin qiymətini bilirik. S'nin qiymət neçə olur? 15 olubdu. Y nə alıbdı biz x'in mənfi 2 qiymətində? 7 alıbdı. 4a minus 2 vurulsun. B'ni buradan görürəm. B'nin yerine nə veribdi? 4a. Buradan B'nin yerine 4a yaza bilərəm mi? Bilərəm. 15 bərabər 7-yə 4A çıxılsın 8A üstəcəl 15 bərabərdir 7. Bura baxıram 4A 8A biri mənfi biri müsbət 4A bərabərdir 7 çıxılsın 15-ə mənfi 4A bərabərdir mənfi 8-ə A bərabərdir müsbət 2-yə. Deməli, A'ya nə aldım uşaqlar? Müsbət 2. Gətirib burada A'nın yerinə 2-ni yazıram. B bərabərdir 4 vur 2. O da nəyə bərabərdir? 8-ə. Deməli, A bərabərdir 2. B bərabərdir 8. C bərabərdir 15. Belə bir cavablar aldıq. Bunlar hansı variantdadır? B variantındadır. Uşaqlar, bu qədər bəsdir hələçi. Videonu baxdığınıza görə təşəkkür edirəm. Videonu bəyəndinizsə kanalımıza abunə olun. Sağ olun, özünüzə yaxşı baxın. Ardında inşallah çəkib qoyarıq.